Əziz tamaşaçılar, mən proqramımızın birinci yarısında qeyd etmişdim ki, mövzumuzla bağlı qonağımız da olacaq və mən qonağımızı sizə məmnuniyyətlə təqdim edirəm. Bugünkü qonağımız əməkdar incəsənət xadimi, sevimli bəstəkarımız Eldar Mansurovdur. Eldar müəllim, xoş gəlmisiniz. Sağ olun. Sabahınız xeyir olsun. Sağ olun, sizin də sabahınız xeyir. Siz bu studiyamızda görməyimizə çox şadıq. Bəli, mən də çox şadam ki, mən bu günləri bu studiyanın dördən qonağı olmuşam. Mənə çox ləzzət elədi bu studiya. Təbrik edirəm sizi, Babərənçi. Gözəl bir studiya ilə. Mən deyərdim ki, Bakıdakı çox studiyalar sizin studiya həsəd aparardı. Çox sağ olun, Eldar müəllim. Mən sizə öz təşəkkürümü bildirirəm və gəlin söhbətimizə birə başlayaq. İlk sizin regionunuza, elə səfərinizdən, bu səfər barədə. Mən artıq neçə ildir, deyərdim ki, 2-3 ildir, deməli, Azərbaycan bütün bölgələrini gezirəm. Düzdür, indi arada elə olur ki, məsələn, Mədəniyyət Nazirliyinin dəstəxətinə, arada elə olur ki, başqa bir, məsələn, məsələyi, idarələrin, deməli, onların təşəbbüsü ilə. Amma ki, bu dəfə ki, deməli, ilk dəfə Yevlaxa, məsələn, daha sonra bunun ikinci dəfə mən Yevlaxdayam. Deməli, Yevlaxda Mingəçevirə gəlişim mənim oyuna bağlıdır ki, Mingəçevirdə Çal Oyunu adlı Mədəniyyət Nazirliyinin keçirdiyi regional deməli, rəqs müsabiqəsi keçirilir və bu rəqs müsabiqəsi Xırdalanda başlandı, sonra deməli, Masallı da oldu. Deməli, bir iki gündən qabaq Mingəçevirdə keçirildi və nəhayət Zaqatalada. Yəni ki, bunların sonunda, yəni ki, bu yerlər, zatlar hamısı sonradan biliniciyik. Yəni ki, mənim gəlişim məhz bunu ilə bağlıdır. Nəticələr isə tam məlum deyil. Nəticələr həll yox. Çünki nəticələri, deməli, tək mən həll edə bilərəm. Orada məsuflar heyətinin məndən başqa daha 5-6 üzvü var. Yəni ki, onlar hamısını baxdıqdan sonra Bakıda oturub hamısı həll olunacaq məsələ və belə. Maraqlıdır, Eldar müəllim, siz bax, regionda, burada incəsənətin inkişaf səviyyəsi haqda nə deyə bilərsiniz, necə düşünürsünüz? Mən açıq deyim, sizə bax, deməli, nəyə deyə bilərəm, bax. Bu yaxınlarda, deməli, keçər həftə olmuşdu Masallıda, həmin bu müsabiqə ilə bağlı. Orada keçirdim, Masallı zonası, yəni bölgəsi üzrə keçirilirdi, gəldim, baxdım. Mənə ləzzət elədi, məsələn, bu rəqs konkursunun, müsabiqəsinin, yəni ki, Masallıdakı, deməli, keçirilən müsabiqəsi. Nə ilə fərqləndi o? Məsələn, mən çox şeylər görmüşəm. Mən özüm müxtəlif illərdə dövlət rəqs ansambli üçün, sonra mahnı və rəqs ansambli üçün musiqilər yazmışam rəqs üçün. Özüm də müxtəlif illərdə xoreografiya məktəbində, sonra opera balet teatrında və dövlət rəqs ansamblda filarmoniyada mən çalmışam, yəni ki, bir musiqiçi kimi, piyanoçu kimi, yəni ki, bu kollektivlərlə. Mən gəldim, gördüm, deməli, mənə doğrudan çox ləzzət elədi. Lirikdən olan Ağsaqqalların, deməli, rəqs qrupu. Sonra, məsələn, Masallıdan olan, deməli, kollektivin doğrudan rəqs. Yəni ki, bu həm onların musiqilərini eşitməmişdim, onların rəqslərini görməmişdim, yəni doğrudan ləzzət elədi. Astaradan olan, məsələn, böyük bir qrup vardı, uşaqlardan ibarət. Özləri canlı oxuyurdu, heç bir alət yox idi. Özləri oxuyurdular, özlərinə ritim verirdilər. Mənə doğrudan ləzzət elədi. Məsələn, bu yaxınlarda, bu günlərdə də, Mingəçevirdə, məsələn, konkursda baxdım, gördüm, əksər cavan uşaqlardır, xırda uşaqlardan tutmuş, yəni cavan uşaqlardırlar. Yəni ki, bu musiqinin, bu rəqs musiqisinin, rəqsin özünün bu qədər aktual olduğu bu regionlarda doğrudan çox sevindirici bir haldır. Nəyə görə? Çünki rəqs musiqisi belədir ki, bura dilzad lazım deyək, deyilsində ki, bu dili bilir, bu dili bilmir. Rəqsdür, hərəkətdir və musiqidir. Deməli, baxanda o sahib bilinir ki, bu xalqın mədəniyyəti necədir, necə inkişaf edir. Mən bu barədə çox ləzzət elədi mənə. Həm də ki, bu necə deyim, bir tanrı vergisidir. Bu rəqs etmə, hər insan da bunu bacara bilmir. Yox, əvvəla deyəm də, hər yerin özünün, necə deyim sizə, öz xüsusiyyətləri var. Yəni ki, məsələn, sizin zonada olan, məsələn, musiqilər, rəqslər başqa zonada təkrarlamır və yaxud da başqasınınki burada təkrarlamır. O barədə Azərbaycan, deyərdim ki, çox zəngindir, çox rəngarəngdir musiqi sahəsində, sənət sahəsində və belə. Yıldar Məhəm, bəs Azərbaycanda musiqi sənətinin hazır ki, durumunu necə qiymətləndirirsiniz? Musiqi sənəti bir üst nədərdir. İndi
Məsələn, əgər oxuyursunuzsa mətbuatda görürsünüz ki, hamı məsələn, əksəriyyətdə məsələn, görürsünüz ki, jolt presi deyirlər. Onlar məsələn, adətən hamını pis deyirlər, hamını şey edirlər. Mən də hərdən görürsünüz, çox kritik yanaşıram bəzi şeylərə. Yəni, o kritik yanaşmağımda məqsəd o deyir ki, məsələn, mən kimisə pis deyirəm və yaxud nəsə deyirəm, mən öz öz gözümdən gördüyüm məsələn müəyyən çatışmamazlıqları istəyirəm aradan qaldırsınlar. Ona görə gördüyüm çatışmamazlıqları deyirəm ki, filan şey zəifdir, filan şey yaxşı deyil. Belə olsa yaxşı olar. Yəni mənim o kritik deməli dediklərim də onlar da bir növ məsləhət şəklindədir. Amma adam var deyir ki, məsələn ki, yəni ki filan şey pisdir, inkişaf eləmir. Özünüz görürsünüz ki, son illər Azərbaycanda, yəni ki, son neçə illərdir. Muğam məsələn necə inkişafdadır. Klassik musiqi açıq deyim sizə. Baxın son vaxtlar necə inkişafda gedir. Yəni ki dünyanın da bir çox ölkələrindən opera teatrına gəlirlər məsələn artistlərdir. Məsələn müəyyən həm balet artistləri, həm opera artistləri gəlirlər. Bizim artistlərlə birgə çıxış edirlər. Filarmoniyada bizim orkestrlə gəlir xarici ölkələrin dirijorları çıxış edirlər, solistləri çıxış edirlər. Yəni bunlar hamısı musiqinin inkişafına gedir. Bu yaxşı tərəfi. Pis tərəfi bir balaca odadır ki, bizdə estrada musiqisi vaxtı ikən özünün səviyyəsi var idi. Deyərdim ki, 70-80-ci illərdə və 90-cı illərdən başlayaraq o öz təravətini itirməyə başladı. Yəni ki, 70-80-ci illərdə olan o yüksəliş estradamızda 90-cı illərdən bugünə qədər get-gedə sönük aşağı inir. Bu da onunla irəli gəlir ki, bir üstündə nətərdir. Ola bilər ki, bugünkü zamanda biz məsələn şəxsiyyətlər görmüşük səhnəmizdə estradımız. Məsələn, Akif İslamzadə, Hüseyin Ahadiyev, məsələn, bir çox belə Mirzə Babayev, çox-çox sənətkarları. Bugün onlar yoxdurlar. Yəni ki, sənətdə və yaxud da ekranda yoxdurlar. Məsələn, bir çox musiqiçilər. Yəni, onların olmaması o saat görünür. Yəni ki, bu sənət elədir ki... Yəni, deyirsiniz, boşluq var. Boşluq bəli var. Yəni ki, hər şeydə irəlidə, öndə gedən bir lider olmalıdır. Lider olmayan da o sahədə, məsələn, hər hansı istəyirsən idmanda, istəyirsən musiqidə, biraz çətindir bu, burası kollektiv deməli. Görsən ki, kollektiv hamısı əgər eyni səviyyədən, orta səviyyədən ibarətdirsə və yaxud aşağı səviyyədən, görsən ki, mütləq o möhtacdır bir liderə. Lider də olmayan da o kollektiv həmişə ya ortada ya da axırlarda olur. Amma lideri olan, yəni ki, istəyir sənətdə, istəyir idmanda, haradasa, o görsən, o həmişə irəli gedir. Və bu günləri, deyərdim ki, bizdə klassikada, xalq musiqisində bu şeylər var, irəlidə gedənlərimiz var. Cazda da var. Amma estrada sənətində yoxdur. Siz Muğamın inkişafından danışdınız. Muğam əsrlərdir, nəsillərdən nəsillərə keçirək yaşayır və yaşayacaq. Ancaq müasir dövrdə bəstələnən musiqilər, necə deyim, yaz yaxşına bənzir. Bir anlıq insanın ürəyini isidir, sonra da tez unudulur. Bax, bu nəyilə onu deyirdim. Yəni ki, hər şeydə lider olmalıdır. Yəni ki, vaxtı ki, Azərbaycan estrada musiqisinin, məsələn, belə deyərdim ki, Tofiq Quliyevi, Cangirovu, Seyid Rüstəmovu, Rauf Hacıyevi, Emin Sabitoğlusu, Telman Hacıyev, nə qədər bəstəkarlarımız olub. Yəni, bəstəkarlar yoxdur. Əgər fikir versiniz, bugün də toy düğünlərdə əsasən onların mahnıları oxunur. Bugün, məsələn, açıq da indi deyirik, məsələn, bugün bizim müasir bir ifaçılarımız var, adlarını çəkmək istəmirəm. Məsələn, oxuyuram, məsələn, hərdən Dəyazda və yaxud, məsələn, eşidirik radioda da, filan kəs yekdir, filan kəs mən nə bilim bir nömrədir, filan kəs əbərədir, bunun mahnıları şiddir. Şidd bir sansı mahnıdır, o mahnı ki, dil, hamının dillər əzbəridir. Əgər o mahnı ancaq 5-10 nəfərin dillər əzbəridirsə, o şidd sayılmır. Yəni, elə adamlarım, elə mahnılar dillə şidd, belə bax, radioda sərdaşmış o mahnıları verir, amma o mahnılar yadda qalmır. Amma Tofiq Quliyev mahnıları, istəyirsən gecə saat 3-də yandır radionu, istəyirsən səhər saat 5-də yandır. Onsuz da onlar hamısının qulağındadır, hamısı bunlar hiddir deyərdim. Rauf Hacıyev sevginin mahnısı, saçlarla güldüzün mahnısı, Emin Sabitoğlu'nun mahnıları, görün nə qədər mahnılar var. Hit olardı. Yəni ona görə bu mahnılar hamısı bir günlük mahnılara bənzir. Yəni səhər bunlar gül açır, axşama qalmır o mahnılar. Çünki bizim özlərini tərifləyirlər, özləri öz mahnılarını çalışırlar, fırlatsınlar, nesinlər. Onu geri cəmaat istəsin.
Mən güclə demeyim ki, bu mahnı bələdir, bu mahnı düzgün deyil. Cəmaat geri beğensin o mahnıları və cəmaat o mahnıları qəbul edəsin. Bax belə. Əməm, hansı müğənnilərlə işləmək sizin üçün daha rahatdır? Mənim üçün daha rahatdır həmişə işləmək, açıq edeyim sizə. Mənim vaxtımın, məsələn, müğənniləri ilə əsasən mən başlayan da o vaxtı Flora Kərimova idi, Elmirə Rəhimova idi, Yalçın Rızazadə, Mirzə Babayev, Gülağa Məmmədov, Hüseyin Ahadiyev, Akif İslamzadə, Brilliant Dadaşova, Firəngiz Rəhimbeyova və Nisa Qasımova, yəni çoxları ilə. Çünki mən doğrudan o vaxt o yazdığım mahnıda gördüm ki, o saat onlar qavrirdilər və o saat oxuyurdular. Bugün də var elə cifacılar, amma bunlar daha azdır. Yəni, bugünləri açıq mən görürəm ki, estradamızda bir növ süstlük yaranıb və bir balaca bu başqa tərəfə aparır bu süstlük. Yəni ki, mən açıq deyim sizə, mən çalışıram, mən seriyim, amma tək məsələ var, tək əldən ses çıxmaz. Görürəm ki, yəni elə şeylər var ki, təkcə məndən asılı deyil. Mənim özümə də dəstək olan lazımdır. Yəni, mənimlə həmfikir olanlar lazımdır ki, yəni ki, nəsə bu çatışmamazlığı aradan qaldıraq. Onu qaldıra bilmədiyimizə görə, görürsən ki, bu günləri yaxşı müğənnilərimiz də azdır, yaxşı mahnılar da məsələn az çıxır ortaya. Çünki əsasən tele və radio kanallar özəl olduğundan, bunlar hamısı maliyyə ilə bağlı olduğundan, məsələn, görürsən ki, elə bir adam mahnısını ifa edirlər və yaxud elə bir ifaçını məsələn qəbul edirlər, bunun mahnılarını məsələn ifa götürürlər, bir növ rast xırtqa deyirlər bu dəqiq ona. Yəni, bu mahnıları verirlər, sərdaşmışlar, radioda cəmaatın beyninə doldururlar bu mahnıları. Amma ki, belə diqqətlə oturub qulaq asanda mahnılar görürsən ki, bu da keyfiyyətsiz bir məsələn ifadır və keyfiyyətsiz musiqidir. Bax, belə-belə şeylər bir bazıca çətinlik yaradır. Sizin məşhur Bayatılar mahnınız var və bunu mahnının ilk ifaçısı Brilliant Dadaşovadır. Hal-hazırda 40-dan çox dildə bu mahnı səslənir. Bax, maraqlıdır. Siz bu öz doğma, öz bəstələdiyiniz bu musiqini başqa bir mətndə, başqa bir dildə eşidəndə nə hiss keçirirsiniz? Mən sevinirəm ancaq ona. Əvvəla nəyə görə? Çünki mənim fikrimdə belədir bu şey. Mən yazmışam bunu. Məsələn, gəlin götürək, gəl bizə yar mahnısı. Rubaba Muradov oxuyub. Kimindir mahnı, heç kim bilmir. Xalq mahnısı kimi gedir. Amma deməli, xalqın malıdır bu. Mən yazmışam bu mahnını, mənim adımla gedir bu mahnı. Amma artıq məndən çıxıb bu mahnı. Bu demək olar ki, artıq xalqın musiqisi. Mən yazmışam, vermişam xalqa, xalqın musiqisi. Xalq da əgər bəyənib sonra, qəbul edibsə, mən çox sevinirəm ki, deməli, bu mahnı gəlib çıxıb, məsələn, xalq mahnıları səviyyəsində. Yəni ki, xalqımızın sevimli mahnısı olur. Başqaları da bu mahnını götürüb istifadə edəndə mənə açıq rezət edir. Düzdür, əvvəllər biraz çətinliyim vardı ki, hərdən görürsən, bəzi ölkələrdə götürürdülər, məsələn, istifadə edirdilər mənim bayatlar musiqimi. Öz adlarını, məsələn, yazırdılar o mahnının altında, mənim adımı yazmırdılar. İndi artıq da bu şey yoxdur, yəni ki, mən öz mərhuqlarımı özüm başlamışam müdafiə eləməyə və yəni ki, özümün öz komandam var, yəni o komanda ilə bu işi görərəkdən eləncək bir problemim daha yoxdur. Va belə. Hal-hazır ki, fəaliyyətiniz nədən ibarət edilmə? Hal-hazır ki, fəaliyyətim, nədir, valla, mən bəstəkarım, otururam, musiqi yazıram, mən başqa şey bacarmıram. Yəni ki, bacarım, yəni çox şeydir. Yəni ki, xobbim çoxdur mənim, çox xobbilərlə məşğulam, yəni ki, maraqlandığım işlər. Amma bir bəstəkar kimi, yəni ki, yazıram. Yəni, mənim son işlərimdən biri, məsələn, təxminən 5 il bundan qabaq bəhramnama proyekti idi və həmin o bəhramnama proyektinin ikinci hissəsini hazırlamışam. O da deməli, gələn il 2011-ci ildə atam Bəhram Mansurovun 100 illiyi olacaq, keçirilməlidir və həmin o, onun 100 illiyi ilə bağlı istəyirəm bu ikinci hissəni daha da biraz, necə deyim sizə, zəngin şəkildə, yəni ki, dinləyicilərə, tamaşaçılara çatdırım, onun üzərində çalışıram. Başqa bir işim də odur ki, Bəstəkarlar İttifaqının katibiyəm, yəni ki, mən deməli, bəstəkarımdan başqa, yəni bu ictimai bir işdir. Yəni bu işlə də məşğulam, indi əlimdə gələn çalışıram, bir, yəni ki, o sahədə də eləyim. Oradakı işlər belədir ki, tədbirlərdir, tədbirlərdə iştirak eləməkdir, yəni ki, indi kimlərəsə nəsə kömək eləmək, bax belə bu işlərlə məşğulam.
Çok güzel. Biz de sizin işlerinizde uğurlar arzu ediyoruz Eldar müəllim. Ve her zaman bütün sənət adamları öz yaradıcılıqları ile beraber müəllimlik faaliyetleriyle de övünürler. Ve siz hansı yetirmenizle daha çok övünürsünüz, belə deyək? Yetirmen deyəndə ki, mənim vaxt vardı, deməli. Mən böyük müəllimlik stajım var. Yəni ki, mən musiqi məktəbindən tutmuş, AP Lenin deyiləsi bir institut vardı qabaq. Orada dərs demişəm, Asaf Zeynalda dərs demişəm, konservatoriyada dərs demişəm, yəni çox yerlərdə dərs demişəm. Amma müəllimlik deyəndə ki, mənim əsas işim yaradıcılığım, bəstəkarlıq olduğuna görə və belə baxanda, deməli, həyatımın hər bir vaxtında əsasən mahnı yaradıcılığı ilə məşğul olduğuma görə mənim bir çox həmin mahnı ilə bağlı çox adamlar yetirmişəm, məsələn, bizim estradamıza. Yəni ki, əgər onu da müəllimlik kimi saymaq olarsa, yəni ki, belə adamlar bir çoxu mənim necə deyirlər, köməyimlə, məsələn, estradaya çıxıblar, səhnəyə çıxıblar. Və belə, yəni ki, müəllimliyim mənə gəlir ki, o da nədən elə ki, yazdığım mahnı məsələn vermişəm, hər halda bunların ilk addım olduğuna görə estradda nəsə indi mənə gəlir ki, köməyim deyib onlara. Və belə. Yıldan Məlim, siz bəzi əsərlərinizdə rokla muğamın vəhdətini yaratmışsınız. Bu təvqat üçün çox böyük bir işdir. Bax, bu sizcə nə dərəcədə ehtiyac var bu sintezə? Ehtiyac? Sadəcə olaraq bir daha şey deyim. Vaqif Mustafazadənin musiqisini bəyənirsiniz. Vaqif Mustafazadə vaxtı ikən cazla muğamı sintezi yaradıb. Klasik musiqini məsələn də belə baxanda hamımız eşitmiş. Fikrət Əmirovun musiqilərini məsələn Kürdov şəhəri simfonik muğamı, Şur simfonik muğamı, Bacıra simfonik muğamı. Bunlar da demək olar ki, simfonik musiqi ilə muğamın vəhdəti idi, yəni bir sintezi idi. Mən də indi demirəm mən özümü o səviyyədə, yəni ki, mən də çalışmışam nəsə eləyim. Muğamla rokun məsələn də belə bir sintezini nəsə edeyim. İndi nə tər alındım, nə qədər deyərdim ki, uğurlu alındım və yaxud uğursuz alındım, onu yəni ki, tamaşaçılar baxır bu işi, yəni onlar özləri üçün ayırt edə bilərlər. Mənim özümə qaldığı isə, mən elə gəlir ki, nəsə pis şey alınmayıb. Yəni ki, Bəhrəmnamə dediyim proyektdə, yəni mən çalışmışam ki, nəsə rokla muğamın bir sintezini edeyim. Sabıla bir deyirdim ki, elə bir zamana gəldi çatdı ki, kimsə götürəcək aşıq musiqisi ilə, məsələn, muğamı sintezini yaradacaq və yaxud başqa bir yeni janr eləcək və belə. Yəni, sintezə münasibətiniz normaldır? Çox yaxşı. Yəni ki, hər şeyin, necə deyirlər, vaxtı var. Yəni ki, bu günləri mən çarıq yiyib çıxsam, mən şəhərə məkülərlər hamı. Yəni ki, bugünkü gündən çarıq düz gəlmir. Amma vaxt vardı, çarıq normal ayaqqabı sayılırdı, məsələn, vardı. Yəni, bugünkü gündə mən Azərbaycanlı olaraq qaldıram. Yəni, bir müsəlman olaraq qalıram. Amma ki, bugünkü gündə, yəni ki, Azərbaycan daha çox Avropaya meyil tutub, Avropalaşıbsa, deməli, bugünkü bizim hamımızın, belə baxırıq, geyimimizdə də, bizim hərəkətlərimizdə də, yəni ki, bunlar deyək bir sintezlərdir hamısı. Yəni, bunlara hamısı lazımdır yaxşı münasibət bəsləmək. Amma birdən olur ki, bu sintezlər çox da yaxşı alınmır. İndi o adama baxır da, yəni, o deyim bir dənə şey sizə, hər an tərbiyəsindən əmələ gəlir və evində gördüyü və yaxud görmədiyi yəni ki, o şeylərdən əmələ gəlir. Məsələn, əgər evdə hər zaman valideynlər, məsələn, gəlir ki, elə adam, elə ailə yoxdur ki, orada məsələn, valideyn desin ki, deməsin ki, otur dərsi belə, otur buna maraq, məsələn, bu kitabı oxu və yaxud buna bax ki, şeylə. Amma adamın özündən da asıldı, bilirsin ki, marağı yoxdur heç deyə bu adam. Görsən ki, onun görə bir bağcı onun biliyi də bəsit olur həmişə. Və belə. Yəni, hər bir insan bu öz fəaliyyətindən asılı olan bir şeydir. Məllim nə deməkdir? Məllim ancaq sənə yol göstərir. Əsas o yolu özün keçirsən. Sənin yeri heç kim keçməyəcək o yolu. Sən özün o yolu keçdiyibə görə, sən geri, məsələn də, özün nə qazanırsa, özün qazansın. Məsələn, mən, məsələn, belə baxanda o vaxtı tələbə olduğum vaxtlar həm konservatoriyada, həm məktəbdə, həm Asaf Zeynalda. O zaman nə oxumuşam, nə öyrənmişəm, yəni o biliklər bugünə qədər mənim hamısı yaddaşımdadır. Nəyə görə? Çünki doğrudan mən o şeylərdə maraqlanmışam və o şeylər görəm, bugün də mənə lazım olur. Amma o şeylər ki, həvəsim olmaq, görəsək, məsələn, mən açıq edeyim sizə,
fizikadır, riyaziyyatdır, yani marağım olmayıcı var. Bu saat mənə deyəndə x-y məndəm, adam çaşın qalıb, bilmirəm nedir. Amma vaxtında əlbəkə marağım olsaydı bilərdim bu günləri. Amma daha çox bu günləri üzr istəyirəm. Məsələn, tarixi məsələn, yaxşı bilirəm, məsələn, marağım var, ədəbiyyata marağım var. Çünki bu şeyləri o vaxtı ürəkdən oxumuşam. Mənə humanitar elmlər daha çox yaxındır, nəinki dəqiq elmlər. Həm də, Eldar müəllim, sizin çiyininizdə böyük bir məsuliyyət olub. Çünki siz Bəhram Məsurovun oğlusunuz. Biz nə tərdi? Bu, hər mərgək, hər bir adam o məsuliyyəti qorumalıdır. Çünki əgər mənim atam tanınıbsa və öz estafetini mənə veribsə, mən də bu günləri müəyyən bir devir keçmişəm, məsələn də öz sənətini gəlib çıxmışamsa və öz adımı da, atamın da adını təmiz qoruyub saxlamışamsa, deməli, mən onu deyə bilərəm ki, mən niyəsə nail olmuşam. Əgər mən özümü məsələn də, ola bilsin ki, nəsə alınmıyım məndə və yaxud sən bir şeyi ki, məsələn, edə bilməmişəm. Görürsən ki, çox böyük təəssüflə yanaşırlar ki, heyf, məsələn, belə kişinin, məsələn, belə oldu. Amma ki, mən bu vaxtda da söylənirəm ki, mənim üçün bu sözü deyən olmayıb. Mən, məsələn, çünki həmişə çalışmışam atamın adını, qürurunu ən yüksək səviyyədə saxlayayım. Mənim üçün atamın adı, mənim familiyam, mənim, məsələn, özümün hərəkətlərim həmişə ilk növbədə ən yüksək səviyyədə olub. Çox gözəl. Bəs, Elan müəllim, sizin üçün məşhurluq nədir? Məşhurluq, valla, deyə bilmərəm kimin üçün nədir, mənim üçün nədir. Yəni ki, mənə tanıyanlar hamı bilir ki, mən sadə adamam. Yəni ki, mən açıq xoşlamıram, məsələn, nə can güdənlərlə gezməyi, nə mənlə belə deyim sizə ki, belə bir, elə bir adamların əhatəsində olun ki, düşünün, aba filan kəs, bu filan kəslərin arasında idi. Yox, yəni ki, mən adi adamam, yəni ki, şəhərdə çox vaxt xoş deyirəm gezməyə, xoş deyirəm, məsələn, adı çıxıram bulvara, istəyir, yayda, istəyir, qışda. Tanımadığım adamla salam verir, mən salam verir, mənə o daha çox rezit edir. Bir də var, məsələn, hərdən görürəm ki, bəzi, məsələn, də özlərini məşhur sayanlar çıxır can güdənlərlə, özü bu boyda boyu var, yekə-yekə kişilər salıb yanına oğlanları, bunlarla gəlir, birdən buna sataşan olar. Əgər xalq səni sevirsə, sənə heç kim sataşmayacaq. Xalq istədiyi adama yaxınlaşmalıdır. Mən, məsələn, kişidə gedirəm, mən, məsələn, də təbəqəsindən asılı olmayaraq, yoxsul adam da, dilənçi də, görürsən, yaxınlaşır mənədir ki, deməl, dilən, sənə gördüm televizorda, filan şey danışırdım, filan şey nədir, filan, yarım, məsələn, görürsən, yarım saat, 40 dəqiqə, görürsən, söhbət edirəm adamlarla. Mərəzə deyir, niyə görürüm ki, adi adamlardır, sadə adamlardır. Həm bu adamlar mənim xalqımdır, mənim Azərbaycanlılarımdır. Əgər mənə yaxınlaşıbsa, məndən neyi soruşursa, deməli, bu adam nəsə doğrudan, görürüm, mənə bir belə isti münasibəti var ki, mənə yaxınlaşıb. Mənə acığı gəlsəydi, mənə yaxınlaşmazdı. Bəlkə görürüm, Eldar Mazur üzün çörüb çıxım gedərdi. Yaxınlaşıbsa, deməli, mən də onu o cürə, elə bir hörmətlə yanaşmalıyam. Və belə. Çox gözəl. Həm də Eldar müəllim, bu çox böyük xoşbəxtlikdir ki, bax, öz musiqinizlə insanların qəlbinə yol tapırsınız. Bu, hər bir insana bu qismət nəsib olmur. Bax, bu, böyük xoşbəxtlikdir. Nə deyim, valla. Mən həmişə öz işimi görmüşəm. İndi yerdə qalan iş, nə bilim, qıraqdan cəmatın işidir. Eldar müəllim, bəs ailənizdə sizin sənətinizi davam etdirən şəxs var? Yox, yəni ki, mənim də evlatlarım getdilər mən iqtisadiyyat yolu ilə. Qardaşlarımın da evlatları başqa yox seçiblərdir ki, bizim 150 ildən yuxarı bizim neslimiz musiqiçilər nesli sayılırdı. Amma bəli oldu ki, məni ilə kiçik qardaşım da musiqi dayandı. Yəni, bizdən sonra hələlik yoxdur. Amma hamı mənə deyir ki, Eldar deyir, sən sevini beləmə girən deyir. Çünki deyir, Allahın şeydir, əgər verilibsə deyir, sizdə yoxdursa, yəni sənin qardaşında deyənibsə musiqi, evlatlarımızda yoxdur musiqi ki, gözləyirəm mütləq olacaq nəvələrdə. İndi mən də oturub gözləyirəm də, indi nə vaxt olacaq görək də. Eldar müəllim, bu xoş təsadüfdür ki, bugün sizin doğum gününüzdür. Bax, bu gün münasibətlə mən sürəkdən təbrik edirəm. Sizə can sağlığı, uğurlar, nailiyyətlər arzulayıram. Bax, bu illərdə, arxada qoyduğunuz illərdə nələr qazanıb, nələr itirmişsiniz və yaxud da ki, nələr qazanmaq istərdiniz? Birisi də təhərdir. Cavanlıqda, yaş, məsələn də, təvəllüd vaxtı gələndə, təvəllüd yaşı, fikirləşmirdi heç nəyə, deyirdik ki, hə də yaşa doluram, məsələn, adı keçirdi,
Fikirləşirdim ki, hə, gedim yoldaşlarımla otururum, gedim bayram edeyim özüm üçün. Nə edeyim, belə də gezeyim, belə plan biçməkəm. Ged-gedə yaş artdıqca, yaşa dolduqca fikirləşirsən ki, aha, ged-gedə saat hələ bir ki, tez-tez başlayır fırlanmağa. Biraz ömür qısalır, yəni ki, saat çoxaldıqca, yəni ki, əqrəblər daha çox tez-tez fırlandıqca. Və fikirləşirsən ki, sənin bu həyatda əsas qazancın nə oldu? Sənin qazancın nədir və sabahları sən nə ilə gedəcəksən, yəni ki, bu dünyada? Yəni ki, mən də belə baxıram, görürüm ki, mənim qazancım odur ki, mənim maşallah evlatlarım. Mən, məsələn, yazıb, özümdən sonra yazıb qoyduğum, məsələn, musiqilər, onlar qalacaq. Məsələn, belə baxıram, mənim qazancım nədir? Mənim çoxlu dostlarım var. Yəni ki, elə adamlar ki, görürüm, həqiqi dostlardır, o da mənim xətrimi istəyirəm, mən də onların xətrini çox istəyirəm. Bunlar hamısı qazancdır. Yəni ki, məndən sonra o dostlar mənim oğlanlarıma, məsələn, belə baxıb, çox deməli, o cürə də münasibət edəcəklər. Yəni, insan gəlib gedərdir. İnsan özündən sonra nə qoyur həyatda gedir? Ancaq ad, ya yaxşı ad, ya da pis ad qoyur gedir. Mən açığı uzun illərdir çalışıram ancaq yaxşı ad qoyub getməyə. Nə bilim, necə alınacaq, hər onun gələcəyi sözünüz deyərsiniz. İnşallah siz elə bu yaşınıza qədər, Yıldar mən çox gözəl ad qoymuşsunuz və biz sizi yenə bu ad gününüz münasibəti ilə təbrik edirik və mən çox səmimi deyirəm ki, sizi bu studiyamıza görməyimizə çox şadıq və sağ olun. Mənim gəlçi, yenə də mənim nə baxdıq, mənim dəvət edirsiniz gəldi. Mənim də çox xoşuma gəlir, baxdım, bu mühitdə. Burada işçilər də, münasibəti görəm, oradan rəzət edir, həqiqi sözümdür. Çox sağ olun, Yıldarım, mən sizə öz təşəkkürümü bildirəm. Siz mənim ən maraqlı sahiblərimdən biri oldunuz. Çox sağ olun, mən təşəkkür edirəm, çox sağ olun. Sağ olun, əziz tamaşaçılar, qeyd edim ki, bugünkü studiyamızın qonağı əməkdar incəsənət xadimi, sevimli bəstəkarımız Yıldar Mansurov idi. Sağ olun, salamat qalın, mən sizinlə sağollaşıram. Hər başlanğıcın uğurlu sonluqla bitməsi ümidi ilə sağ olun, salamat qalın.